Payız bitti, qış gəldi. Çillə təzə başlayıb. Hələ laldır arzular. Ümid var danışacaq. Dilə təzə başlayıb. Özüm kimi utancaq, qara dinməz arzular. Eh gör nələr istəyir, eh gör nələr arzular. İllər bir-bir dəyişir, sanki mənlə döyüşür. Hər dəyişən ilimdə bir ümid dişi düşür. Bax, yenə də çillədir. Gözümdə buludular, yenə gülə-gülədir. Ürəyimə damıb ki, arzularım deyəsən, qanı daçıb uçacaq. Həyatda salxım söyüb, bu il çiçək açacaq. Ümid təzə ilədir.